Bu gün Şəkidə yol qəzası baş verib. Hadisə şəhərin Məhəmməd Əmin Rəsulzadə prospektində qeydə alınıb. 10 CP 557 dövlət nömrə nişanlı V21 07 və 50 BK 533 dövlət nömrə nişanlı V21 099 markalı avtomobillər toquşub. Hadisədə V21 099-un sürücüsü xəsarət alıb. Avtomobillər isə yüksək yüngül ziyan dəyib. Qəzanın baş verməsinə ilkin səbəb kimi sürücülərdən birinin işıqforun qırmızı işığına məhəl qoymaması göstərilir. Hazırda fakt araşdırılır. Qəzanın dəqiq səbəbləri aparılacaq araşdırmalardan sonra bəlli olacaq